Oktyabrın 30-da gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən bizə verilən məlumata görə sabah Başçı və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz olacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, gündüz arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 15-18 dərəcə isti, gündüz 20-25 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civəsindən 762 mm civəsindən yüksələcək. Nisbi rütubət 60-65% olacaq.